Haber verdiğimiz kimi Şəmkir rayonunun keçmiş icra başçısı Alim Paşa Məmmədov Dövlət Təhlükəsizliyi Xidmətinin korrupsiya və rüşvətxorluğa qarşı mübarizə tədbirləri çərçivəsində saxlanılıb. Alim Paşa Məmmədovun rayona başçılıq etdiyi dövrdə bir sıra müəssisələri demək olar ki, müftə özünün küləşdirdiyi ilə bağlı şübhələr var. Bunlardan biri də Şəmkir, keçmiş Şəmkir su zavodudur. Alim Paşa Məmmədov su zavodunu demək olar ki, su qiymətinə özünü küləşdirib. Söhbət Şəmkir şəhər bələdiyyəsinin tabeliyində olan Abad Şəmkir MMC-nin bütün paylarından gedir. Alim Paşa Məmmədov bu payları 180 manata oğlu Adil Adilzadənin adına rəsmiləşdirib. Bir daha xatırladıram, 967 min manat, təxminən 1 milyon manatlıq müəssisə cəmi 180 manata Alim Paşa Məmmədovun oğlunun adına rəsmiləşdirilib. Burada vaxtilə su istehsal olunurmuş, su zavodu fəaliyyət göstərirdi. Lakin sonradan Alim Paşa Məmmədov Abad Şəmkir MMC-ni özünün küləşdirdikdən sonra hazırda burada gördüyümüz qədər iş getmir, amma müəssisə Alim Paşa Məmmədovun oğlu Adil Adilzadəyə məxsusdur. Qeyd edim ki, Alim Paşa Məmmədov Şəmkirə rəhbərlik etdiyi dövrdə rüşvətxorluq və korrupsiya ilə məşğul olduğu ilə bağlı məlumatlar, şübhələr var və Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı mübarizə çərçivəsində keçirdiyi əməliyyatlardan birində Alim Paşa Məmmədov saxlanılıb. Qeyd edim ki, Alim Paşa Məmmədov saxlanılan sayca 8-ci icra hakimiyyəti başçısıdır. Bundan əvvəl 7 rayonun icra hakimiyyəti başçısı demək olar ki, eyni ittihamlarla rüşvətxorluq və korrupsiya ilə məşğul olduğuna görə saxlanılıb, yeyintilərlə məşğul olduğuna görə saxlanılıb. Alim Paşa Məmmədov da Şəmkirdə rüşvət, korrupsiya və eləcə də mənimsəmə əməllərində şübhəli bilinir. Hazırda onunla bağlı istintaq tədbirləri davam etdirilir. Alim Paşa Məmmədov barəsində məhkəmənin qərarı ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Biz Şəmkirdə fəaliyyətimizi davam etdiririk və növbəti buraxılışlarda Alim Paşa Məmmədovla bağlı daha yeni məlumatları sizin diqqətinizə çatdıracağıq.